Salam dəyərli kanal izləyicilərimiz. Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında, Abşeron City yaşayış kompleksində yeni bir belə gözəl bir mənzilimiz satışa çıxarılıb. Mənzilimiz 8 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 136 kvadrat metrdir. Ayrıcalan 3 otaqlı mənzildir. Bura gördüyünüz kimi giriş hissədən koridoru bu formada geniş bir qonaq otağı kimi istifadə edilə bilər. Mənzildə bəzi əşyalar qalmaq şərti ilə satışa çıxarılıb. Keçək sizi mənzilin otaqları ilə tanış edeyim. Bura mənzilin qonaq otağıdır bu formada da. Qonaq otağının qarşısında balkon yerləşir. Çox gözəl bir mənzildir. Əla proyekti var mənzilin. Mənzildə qaz, su, işıq daimidir. Bura bu formada yataq otağıdır. Çox geniş bir yataq otağıdır. Tam mərkəzdədir. Abşeron City yaşayış kompleksində yerləşir mənzilimiz. Keçək sizə digər bir yataq otağı ilə tanış edeyim. Bura bu formada digər bir yataq otağıdır. Yataq otağının qarşıya balkona çıxışı var. Balkon yerləşdirilir. Gördüyünüz kimi. Mənzildə 2 dənə sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Bura. Burada. Digər bir sanitar qovşağıdır. Geniş bir. Bura mənzilin mətbəxidir. Demək olar ki, mənzildə çox əşyalar qalacaq. Həmçinin mənzildən balkona da üzr istəyirəm. Kuxnadan da balkona çıxışı var. Dəyərli kanal izləyicilərimiz, bu mənzilə əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilərlər. Həmçinin şərh bölməsində məzlaqda məlumat altda qeyd ediləcək. Sağ olun, bugünə bu qədər.